Ağdamda mina partladı, xəsarət alan var. İsrail Rəfaha qarşı əməliyyatları dayandıra bilər. İsrailli nazir tələbləri açıqladı. Zelenski Qərbdən növbəti dəfə dəstək istədi. Birləşmiş Ştatlar və Çində güclü tornado, ölən və xəsarət alanlar var. Titanikin ən zəngin adamının saatı rekord qiymətə satıldı. İctimai televiziyada ITV Xəbər efirdədir. Studiyada Ayşən Hüseynovadır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Ağdamda mina partlayıb, bir nəfər xəsarət alıb. Hadisə rayonun Mərizli kəndi ərazisində baş verib. Xəsarət alan şəxs 1994-cü il təvəllüdlü Hüseynov Vidadi idarə etdiyi qreyderlə yolu azaraq minalardan təmizlənməmiş ərazidə tank əleyhinə minaya düşüb. O, sağ əlindən xəsarət alıb, texnikaya ziyan dəyib. Yaralı şəhər xəstəxanasına təxliyə edilib, faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycanda bərpa olunan enerji ilə bağlı çoxsaylı potensial mövcuddur. Amerika Birləşmiş Ştatları prezidentinin iqlim üzrə xüsusi nümayəndəsinin müavini Sübiniyaz açıqlama ilə çıxış edib. O bildirib ki, ölkəsi Azərbaycanla əməkdaşlıq imkanları barədə ətraflı müzakirələr aparmaqda maraqlıdır. Biz COP29 ilə bağlı Azərbaycanın sədrliyini alqışlayırıq. Hazırda komanda ilə bütün səviyyələrdə işləyirik. Bu ilin əvvəlində biz Bakıda olduq. Bir sıra nazirlərlə, o cümlədən COP29-un prezidenti ilə müxtəlif görüşlər keçirdik və COP-da müzakirə olunacaq məsələlər, o cümlədən COP-un nəticələrini sürətləndirə biləcək fikir mübadiləsi apardıq. Xəzər dənizinin külək potensialı əsasında Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristanı əhatə edən yaşıl enerji dəhlizi layihəsi mövcuddur. Amerika Birləşmiş Ştatları prezidentinin iqlim üzrə xüsusi nümayəndəsinin müavini Sübiniyaz Vaşinqtonun bu baxımdan sözü gedən ölkələrlə, o cümlədən Azərbaycan əməkdaşlıqda maraqlı olduğunu dedi. Biz Azərbaycanın yaşıl enerji iqtisadiyyatına keçidlə bağlı bəzi planları barədə məlumatlıyıq. Onların bəziləri Xəzər dənizi və külək enerjisi ilə bağlıdır. Biz Azərbaycanla əməkdaşlıq planları və imkanları barədə daha çox müzakirələr aparmaqda maraqlıyıq. Bura təkcə Xəzər dənizində külək enerjisi deyil, ümumilikdə külək enerjisi, günəş enerjisi məsələləri daxildir. Hesab edirəm ki, Azərbaycanda bərpa olunan enerji ilə bağlı çoxsaylı imkan və potensial mövcuddur. Bu, Amerika Birləşmiş Ştatlarının marağında olan və COP29-a gedən yolda araşdırmaq istədiyimiz sahədir. Sübiniyaz onu da əlavə etdi ki, COP29-da ən böyük gözləntilərdən biri iqlim dəyişikliyi ilə mübarizədə maliyyə üzrə qərarın qəbul edilməsidir. 2020-2024-cü illər ərzində inkişaf etmiş ölkələr 100 milyard dollar məbləğində maliyyə toplamaqla inkişaf etməkdə olan ölkələrə dəstək barədə razılıq veriblər. Prosesin 2025-ci ildən sonra da davam etməsi üçün bu il qərar vermək lazımdır. Amerika Birləşmiş Ştatları Azərbaycanın COP29-a sədrliyə seçildiyi ilk gündən etibarən Azərbaycana dəstək verdiyini bəyan edib. Artıq iki ölkə arasında komandalar bu istiqamətdə iş aparır. Bütün dünyanın, o cümlədən Amerika Birləşmiş Ştatlarının Azərbaycanın COP29-a sədrliyindən gözləntiləri çoxdur. Azərbaycan da COP29-a güclü gündəliklə hazırlaşır. Məlahət Nəcəfova, Vaşinqtondan İctimai Televiziya üçün. Qarabağda iqtisadi inkişafa yeni təkan verəcək istiqamətlərdən biri də mikrosahibkarlıqdır. Burada sadə dillə desək, bərbərdən dülgərə hər kəs bu imkanlardan yararlana biləcək. Xankəndidə artıq bu fəaliyyətə başlayanlar da var. Deyək ki, Xankəndiyə gəlmişsiniz, ancaq paltarınızda bir sökük var və yaxud da saçınız xoşunuza gəlmir. Bunu burada dərd etməyəcəksiniz, çünki burada mikrosahibkarlar fəaliyyətə başlayıb. Onların ilk müştəriləri isə elə Xankəndinin yenidən qurulmasında çalışan şəxslərdir. Aydın Quliyev Xankəndinin ilk dərzisidir. Deyir, doğulub boya başa çatdığı yurduna dönüb burada işləmək çoxdankı arzusu olub. O, məktəbli çağlarında yurdundan ayrı düşüb. Dərzilik peşəsini məcburi köçkünlük vaxtı Ağdamda öyrənib. Xankəndiyə ayaq basanda doğma yurdu ilə bağlı xatirələri yenidən yaşayıb. İndi burada çalışmaq onu qürurlandırır.
Dövlət Məşğulluq İdarəsinin xətti ilə mən dərzi ləvazimatları mənə verdilər və bu günləri də Goranboy rayonunda işləyirdim. Bu xətlə də Xankəndi şəhərində işləməyimi onlardan xahiş elədim. Onlar da məni şükür bugünə təmin elədilər, obyektimi verdilər. İndi də gəlib burada Xankəndi şəhərində fəaliyyət göstərirəm. Hal-hazırda burada işçilər gəlir yanımıza, onların anonimdə lazım olan əşyalarını düzəldirik, təmir edirik və pis deyil, bugünümüzə şükür. Allaha min şükür ki, biz bugünləri Xankəndinə qayıtmışıq. Xankəndidəki 20 yaşlı cavan bərbərimiz isə Allahverdi Əhmədlidir. O da Xankəndi sakinidir. Deyir, uşaqlıqdan atam buradakı evimizdən, xatirələrindən, döyüş yolundan danışardı. Elə ona görə də ilk gəlişi olsa da bu yerlər ona yad gəlməyib. Xankəndi işğaldan azad olunandan sonra mən fəxr edirəm ki, ata yurdumu ilk bərbər kimi fəaliyyətə başlamışam burada. Ətraf rayonlardan, Şuşadan, Xocalıdan yanıma gəlirlər, bərbər olmadığı üçün. Mən də bununla fəxr edirəm. Xankəndidə açılışa hazırlaşan bir müəssisə də var ki, onların məqsədi Qarabağı işıqlandırmaqdır. Xankəndidə istehsalatımız LED lampaların yığılışıdır. İlk öncə plataya iğnələr daxil olur, sonra isə gövdə, sonra isə sokollanır. Və axırda isə kleylənir, qapaqlanır. Sonra isə qablaşdırma və sonra isə satışa buraxılır. Mən burada işləməyimə çox şadam və burada işlədiyim üçün çox qürur duyuram. Gələcəkdə isə burada müxtəlif növ lampalar istehsal edilərək satışa buraxılacaq. Biz başlamışıq LED lampalardan və günə 2500-3000-ə yaxın biz lampa istehsal edirik. Hər gün 2000 olaraq da lampa, LED lampadan başlamışıq. Bizim gələcəkdə planlarımız sport lampalar, projektorlar, T-lampaları, su lampaları belə biz fəaliyyətinə başlayacaq. Xankəndidə inkişaf edən sahələri gördükcə nə yaxşı ki deyirik. Hazırda Ağdərə, Xankəndi, Xocalıda ticarət, ictimai yaşə, məişət xidməti və digər istiqamətlərdə müəssisələrin bərpası əmlak məsələləri üzrə dövlət xidməti tərəfindən həyata keçirilir. Həmçinin mikrosahibkarlara lazımi şərait yaradılır. Amma bu elə başlanğıcdır. Sakinlər köçdükcə burada daha çox biznes sahələri fəaliyyət göstərəcək. Nərmin Malik qızı, Zaur Ağamir, İTV Xəbər, Xankəndi. Növbəti ildən xarici turistlərin artıq Qarabağa səfərləri nəzərdə tutulur. Yüksək potensiala malik olan bölgələrdən biri də Hadrutdur. Azərbaycanın dilbər güşələrinə əcnəbi turistlərin cəlb edilməsi üçün hansı fəaliyyətlər həyata keçirilir? Turizmin qəbul məntəqəsi, bazar meydanı, geniş butik otellər və daha nələr, nələr. Bütün bunlar tezliklə işğaldan azad edilən Hadrut qəsəbəsində sakinlərin ixtiyarına veriləcək. Tibb məntəqələrindən tutmuş, məktəb, bələdiyyə binalarına qədər tikiləcək hər bir bina xüsusi memarlıq üslubuna görə seçiləcək. Qəsəbənin girişi abadlaşdırılaraq əraziyə gedən hər kəsə xoş gəlmisən deyəcək. Artıq tikililərin layihələndirmə işləri yekunlaşıb, ancaq bu son deyil. 54 mənzildən ibarət 7 2 mərtəbəli yaşayış evi bərpa olunacaq, yol infrastrukturu salınacaq, bütün kommunikasiya quruluşları, mərkəz kommunikasiya quruluşları çəkiləcəkdir. Eyni zamanda investorlar tərəfindən də Hadrutda artıq investisiya qoyulmaqdadır. Hadrutda 28 2 mərtəbəli fərdi yaşayış evi tikiləcəkdir. Tuğ da sakinlərini qarşılamağa tələsir. Burada da əlçatanlıq başlıca prinsipdir. Gecə-gündüz demədən hər kəs tuğu gözəlləşdirmək üçün var gücü ilə çalışır. Hazırda ermənilərin dağıtdığı binalar yenidən inşa edilir. Qoruq ərazisinin kommunikasiya şəbəkələrinin yaradılmasına artıq start verilmişdir. Tuğda da tök-söküntü işləri başlanılıb, vertikal hamarlama işlərinə start verilib əlbəttə ki. Tuğda da 30 yaşayış evinin, 1 və 2 mərtəbəli yaşayış evlərinin bərpası həyata keçiriləcək, məktəb rekonstruksiya olunacaq, bərpa olunacaq, baxça rekonstruksiya olunub, bərpa olunacaq, inzibati bina tikiləcək,
rabitə və poşt binası inşa ediləcək və yaxud da ki, rekonstruksiya olunub, bərpa olunacaq. Görülən işlər isə onu deməyə əsas verir ki, gözəl təbiəti ilə göz oxşayan şəhərlərimiz cənnət məkana çevriləcək. Aygün Şirnova, Səfər Nəzirov, İTV Xəbər. Tovuzun Düz Cırdaxan kəndi ərazisində qəza baş verib. Hərəkətdə olan Vaz və Opel markalı mini maşınları toqquşub, ikisi az yaşlı olmaqla 3 nəfər xəsarət alıb. Onlardan birinin vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Üç nəfər kişi cinsi Tovuz rayon mərkəzi xəstəxanası təcili tibbi yardım bölməsinə gətirilmişdir. Onlardan ikisi 2009 təvəllüdlü uşaqlardır. Xəstələrin ikisi özəl xəstəxanaya, Gəncəyə təxliyə edilmiş, birisi isə mərkəzi rayon xəstəxanasının cərrahiyyə şöbəsində yatırılır, vəziyyəti stabildir. Ukrayna prezidenti Volodymyr Zelenski növbəti video müraciətində Rusiyanın ölkəsinin enerji obyektlərini hədəfə almasına münasibət bildirib. Onun sözlərinə görə Rusiyanın Ukrayna enerji sektoruna hücumu Avropa İttifaqına tədarük üçün vacib olan qaz obyektlərinə yönəlib. Zelenski onu da bildirib ki, raketlərin bir hissəsi Ukraynanın hava hücumundan müdafiə sistemləri tərəfindən zərərsizləşdirilib. Video müraciətdə Ukrayna prezidenti ölkəsinin müdafiəsi üçün azı 7 Patriot hava hücumuna müdafiə sistemi lazım olduğunu da açıqlayıb. Onun sözlərinə görə Qərb tərəfdaşları Ukraynanı ölkənin təhlükəsizliyini təmin etmək üçün lazım olan hava hücumundan müdafiə sistemləri ilə təmin edə bilər. Amerika Birləşmiş Ştatlarının Nebraska, Iowa və Texas ştatlarında güclü tornado baş verib. Təbii fəlakət nəticəsində azı 3 nəfər xəsarət alıb. Tornado bir sıra fəsadlara da yol açıb, yüzlərlə evə ziyan dəyib, bəzi avtomobillər aşıb. Təxminən 10 min insan elektrik enerjisiz qalıb. Bu arada Çinin Guangzhou şəhəri də güclü tornado ilə üzləşib. Təbii fəlakət nəticəsində 5 nəfər ölüb, 33 nəfər xəsarət alıb. Ümumilikdə azı 140 binaya ziyan dəyib. Şəhərdə axtarış xilas etmə işləri demək olar ki, yekunlaşıb. Zərər çəkənlərə bütün lazımi tibbi yardım göstərilib. Dünya əhalisinin 10% aclıqla üzləşdiyi halda insanlar bütün ərzaqların 17%-ni zibilliyə atır. Bu rəqəmlər BMT-nin Ətraf Mühit Proqramının dünyada qida tullantıları ilə bağlı hesabatında yer alıb. Hesabat şəhərlərdə qida tullantılarının azaldılmasına diqqət yetirilməsini tövsiyə edir. Beşeriyyət dünya ərzaq istehsalının demək olar ki, 1/5-ini israf edir. Bu barədə məlumat Birləşmiş Millətlər Təşkilatının Ətraf Mühit Proqramının hesabatında əks olunub. Tullantıların əsas həcmi, daha dəqiq desək 60%-i ev təsərrüfatlarının payına düşür. Belə ki, hər insan hər il orta hesabla 79 kilogram qida qalığı atır. Ekspertlər eyni zamanda dünyada təxminən 800 milyon insanın qida çatışmazlığından əziyyət çəkdiyini vurğuluyor. Statistika dünyada qida çatışmazlığından 811 milyon insanın əziyyət çəkdiyini göstərir. Dünyada istehsal olunan qidanın 1/5-i qida sistemindəki müxtəlif itkilər səbəbindən tullanılır. Misal üçün, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı Kenyada istehsal olunan qidanın 40%-nin tullantılara getdiyini göstərib. Bu problemin mümkün qədər tez müddətdə həll yolları tapılmalıdır. Mütəxəssislərin fikrincə, səmərəli qida istehsalı ərzaq tullantıları ilə mübarizənin əsas yoludur. Artıq bir neçə ildir ki, ərzaq israfı qlobal gündəmdə birinci yerdədir. Qida tullantılarının həcminin azaldılması üçün isə əlbəttə ki, birgə səy göstərilməlidir. Çünki ərzaq tullantıları müəyyən mənada dayanıqlı olmayan qida sisteminin əlamətidir. Sıra
Son illər ərzaq, həmçinin bitki və heyvanların yetişdirilməsi üçün lazım olan torpaq və su da daxil olmaqla ətraf mühitə vurulan zərər narahatlıq doğuran səviyyədədir. Ekspertlərin fikrincə, qlobal istixana qazı emissiyalarının 8-10%-ni qida tullantıları yaradır. 1912-ci ildə batan Titanik gəmisinin ən zəngin adamı John Jacob Astor 4-ə məxsus qızıl cib saatı hərracda rekord qiymətə 1,4 milyon dollardan baha satılıb. Saatı Amerika Birləşmiş Ştatlarından olan və adı açıqlanmayan kolleksiyaçı alıb. Qeyd olunub ki, Astor o vaxt dünyanın ən varlı insanlarından biri olub. Onun sərvəti təxminən 87 milyon dollar idi. Bu isə bugünkü qiymətlərlə bir neçə milyard dollara bərabərdir. Bu arada hərracda qol saatı ilə yanaşı gəmi batan zaman çalınan skripkalardan birinin futyarı da 459 min dollardan çox qiymətə satılıb. Hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlardan ibarət idi. Sağ olun, salamat qalın.